Mira Carey'nin bir mahnısı var. Denizin kırağında uzanıp okuyor. Yüreğim gelir o mahnısı için. Bunu Tarık Aliyev aparıcısı olduğu her şey dahilde değil. Verilişin konağı olan meşhur stilist, vizajist Anar Ağaçiyev aparıcının bu ifadelerinden sonra efirde Tolik'in Mira Carey ile bağlı bir hatirəsini danışıb. Mira Carey Bakıya gələndə Tolik ona buket almışdı. O adamın da güllərə qarşı allergiyası var. Tolik buketlə qaçır, onun üstünə o da Tolikdən qaçırdı. Aparıcı Tarık Əliyev stilistin dediklərini təsdiq edib. Mira Carey'nin yanına düşmək bilirsiniz də nədir? Formula 1 yarışması üçün gəlmişdi. Məni tapşırıqla içəri keçirdilər. Mən də bir buket gül almışam, bahalı özdə. Fikrimdə tutmuşam ki, gülü ona verəcəm, onunla şəkil çəkdirəcəm. Demək bunun gülə qarşı allergiyası var. Gülü buna verəndə elə bil şeytan gördü. Bir qışqırdı ki, qeyd edək ki, Bakı konsertindən 250 min dollar gəlir əldə edən 49 yaşlı Mira Carey sonra intim görüntüləri ilə Qərb mediasının gündəmini zəbt etmişdi.